Döyüşə dəvət olunur. 93 kilogram təki dərəcəsində 32 yaşlı, 1 metr 80 santimetr boylu Rəşad Dünya çempionu, Avrasiya çempionu, Yusif Döyüşqulunun təmsilçisi Rəşad Vəliyev və onun rəqibi 26 yaşlı, 1 metr 87 santimetr boylu Məhəmməd Abdullayev. Dünya Kubokunun sahibi, TT Döyüş Klubunun təmsilcisi Məhəmməd Abdullayev. Birinci round.
kaldır, müdafiəni yaddan çıxarsan Rəşad. İşte qaldı saxla. Sol qaldı. Sağ qaldı. Sola, sola tir ayağa. Sola tir qaldır partiyə. Birdə. Yaxşı, bax bu, bu bayaqdandır. Yanmadan eyni yerə işlə. Sağ sol, sağ sol. Bir eləmə, görsətmə, neyin yetəyəni görsətmə Rəşad. Makavo işlə. Svi, svi getir. Ayağa bir tane daha. Cep, getir svi. Getir svi. İşte, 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 işte. Ha, kaşa. Kaşa, girdim. Asla, kaşa. İşte yok, işte halleri çeneyi bağla aşamazsın. Görmüyoruz bunu. Dur, dur, dur. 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 Dur, dur.
girdin bir tane. Bir de babakanla işte. İşte işte. Aslında girdin bir tane. Babakanla işte. Ha. Görsen soyu tek atı. Oy. Bir tane yakın işte. Yakın. Onun boy uzunluğu senin boy uzunluğu. Yakın işte Melan. Bir tane anlayın işte. Sonra bir tane anlayın işte. Burası açıcıydı. İdmançılarımıza destek olun. Üçün galibi Mehmet Abdullayev. Mükafatlandırmak için dəvət olunur. Bu turnirin təşkilində böyük dəstəyi olan Azərbaycan döyüş klubunun direktoru, Qəbələ və Tətə döyüş klubunun baş məşqçisi, Azərbaycan ümumi tarixinin canlı əfsanəsi Şəhriyar Abbasov. Təşkilatımız adından təşəkkürümüzü bildirmək üçün Quran Qulamzadə və Təbriz Bəşərovu dəvət edirik. Yeah,